gəlmə ürək qüsurundan əziyyət çəkir və get-gedə vəziyyəti pisləşir. Prezidentimiz İlham Əliyev və vitse-prezident Mehriban xanım və Azərbaycan xalqı mənə köməklik göstərsinlər. Kanalımıza Şamaxı rayon Dağbağırlı kənd sakini Təbrizə Abdurrahmanova müraciət edərək bildirir ki, onun oğlu Cabar Abdurrahmanov anadan gəlmə ürək qüsurludur və oğlunun əməliyyata ehtiyacı var. Təbrizə xanım oğlunun günü-gündən vəziyyətinin ağırlaşdığını və tezliklə əməliyyat olunmalı olduğunu deyir. Təbrizə xanım üzünü ölkə başçısı İlham Əliyev, vitse-prezident Mehriban Əliyeva və Azərbaycanın xeyirxah şəxslərinə tutaraq onun oğlunun əməliyyat edilməsinə yardım etmələrini xahiş edir. Mən Şamaxı rayonunun Dağbağlı kənd sakini Abdurrahmanov Təbrizə Qədir qızı və evladım Abdurrahmanov Cabar anadan gəlmə ürək qüsurundan əziyyət çəkir və get-gedə vəziyyəti pisləşir. Mən burdan evladımı Kömrün xəstəxanasına və Rəşad Mahmudovun deputatımız olan Rəşad Mahmudovun üstünə aparmaq istəyirəm və mənə burdan köməkliyi göstərsin Prezidentimiz İlham Əliyev və Vitse-prezident Mehriban xanım və aidiyyatı qurumlar böyük vəzifəli şəxslər mənə burdan Azərbaycan xalqı mənə köməklik göstərsinlər. Mən evladımı Kömrük xəstəxanasına aparıb orada əməliyyat elətdirəm. Bir ana kimi xahiş eləyirəm.